Futbol üzrə Azərbaycan millisinin yeni baş məşqçisinin adına aydınlıq gəlib. Azərbaycan Futbol Federasiyaları Assosiasiyasından verilən məlumata görə, 3 iyun 2024-cü ildə keçirilən İcraiyyə Komitəsinin toplantısındakı müzakirənin davamı olaraq, yığmamızın baş məşqçisi postuna dünyaca məşhur mütəxəssis Fernando Santuşun namizədliyi irəli sürülüb. Bildirilir ki, Santuşun zəngin təcrübəsi peşəkar fəaliyyəti dövründə qazandığı uğurlar nəzərə alınaraq, onun millimizin çalışdırıcısı təyin olunması barədə qərar qəbul edilib. Portuqaliyalı mütəxəssisin qarşısında rəqabətə davamlı komandanın formalaşdırılması və Avro 2028-in seçmə mərhələsində uğurlu çıxış məqsədi qoyulub. Qeyd edək ki, Fernando Santuş məşqçilik karyerası ərzində ölkəsinin Porto, Sporting və Benfica kimi məşhur klublarını, habelə Yunanıstanın bir sıra komandalarını, eləcə də Türkiyənin Beşiktaş kollektivini çalışdırıb. Müxtəlif vaxtlarda Polşa və Yunanıstan yığmalarında işləyən 69 yaşlı məşqçi əsas uğurlarını 2016-2022-ci illərdə rəhbərliyi etdiyi Portuqaliya seçməsi ilə əldə edib. Pireneylilərlə Avro 2016-nın qalibi olan Santuş 2019-cu ildə isə Millətlər Liqasında qələbə qazanıb.